Alo. Kardeş, deyirəm Bakıdan zəng edirəm. Bu dedilər təcili paltar gətirməliyəm Qusara, o Quxuroba kəndidir nədir ora. İndi mən Bakıdan çıxıram, oranı tanımıram o Quxurobanı. Heç olmasa deyərdiniz təxmini nə cür gəlim, yəni yolu deyərdiniz də heç olmasa. Bildimi? Demişdiniz axı təcilidir. Alo. Kardeş kimden soruşum? Ben hiç kimi tanımıram axı. Pet kabalet.